Salam millət, hər vaxtınız xeyir olsun. Uşaqlar, hər birinizi salamlayıram. Xoş gördük hər birinizi H4FX kanalında millət. Bu günlərdə maraqlı videomuz olacaq. Yenə də biz öz strategiyamızla davam edəcəyik dostlar. Challenge'ımıza davam edirik. 500 dollarla başlamışıq uşaqlar. Biz gedirik hal-hazırda yuxarılara. Yəni biz 500 dolları qaldırmalıyıq uşaqlar və burada hal-hazırda mən biraz çox risk eləyirəm. Buna deyirlər uşaqlar, balansın artırılması. Ona görə də mən biraz risk böyük eləyirəm. Əlbəttə ki, əgər sənin 500 dolların varsa, ilk əməliyyatını 5 dollarla açmalısan dostum. Əgər təzə başlayırsansa, sən bu işdən anlayışın yoxdursa, sən bunu 5 dollardan başlamalısan. Aydın olur mu sən? 1%, 2 dollardan başlasan öz xeyirvədir. Ancaq qazanca görə uşaqlar biz gərək biraz risk edək. Brokeri soruşanlar üçün aşağıda saxlamışam. Birbaşa qeydiyyat eləyib promokodlardan da yararlana bilərsən və öz ticarətində istifadə edə bilərsən. Keçəcəyə görək biz nə edə bilirik. Uşaqlar, bu arada deyim ki, bizim Signal kanalımız da var həmən bu platforma üçün və sizə maraqlıdırsa Instagramda yazırıq, aşağıda saxlamışam və məlumat alırıq uşaqlar. Görək bizdə nə vəziyyət var. Baxıram uşaqlar, axtarmaq istəyirəm, bilmək istəyirəm. Çünki 5 dəqiqəlik əməliyyatlar açacağıq. Strategiya həmənkidir uşaqlar. Həmən strategiya ilə giririk. Tək şam müddətinə keçid alırıq. Həmən şamımız necə bağlanarsa o tərəfə istiqamət götürürük. Burada hal-hazırda belə bir situasiya var. Mən bunu görürəm uşaqlar. Siqnalları da bu strategiya ilə verirəm. Dünənləri bizdə biraz çətin gün olub uşaqlar. Pasatkam var. Baxa bilərsiniz. 10.000 dollara gəlib düşmüşəm. 15.000-dən 5.000 dollar minusum var uşaqlar. Onu qaldırmağa çalışacağım, amma söhbət ondan gedir ki, mən buna fokuslanmıram və yenə də eyni ilə davam eləyəcəm. Yenə də öz ticarətimi, məsəl üçün 10.000 dollara uyğun başlayacağım, yəni 100 dollarla uşaqlar. Düşünmürəm ki, məsəl üçün, dünənlər məndə minus olub, mən o 5.000-i qaytarmalıyam. O düşüncə ilə mən bura gəlsəm, mən bunu itirəcəm uşaqlar. Yəni belə düşüncə ilə gəlmirik. Biz bura normal düşüncə ilə gəlirik. Okey, 10.000 dollarımız var. 10.000 dollara görə hərəkət eləyək. Ona görə mən sizə həmişə deyirəm ki, burada uşaqlar 5 dollarla 10 dollarla alınacaq bir şey deyil. Oyda 130 dollar açdım. Görürsünüzmü? Danışa başım qarışdı. Vay. 130 dollar açmamalıydım. Biz axı balaca balansla trade eləyirik. Ayda heyf. Amma niyə heyfslənməyək hələ ki, bəlkə bizim xeyrimizə də bağlana bilər uşaqlar. Aydın olurmu sizə? Heyfslənməyək. Burada bizdə yaşıl bağlandı millət və mən düşündüm ki, ikinci şamımız da yaşıl olaraq bağlanar. Çünki bizdə burada FVG var. Bu bizim keçən dəfəki əməliyyatlarımızdır. Videoya baxa bilərsən, saxlamışam. Motivasiyan yoxdursa bizi Milyonaristi də izlə dostum və aşağıda öz fikrini bildir. Baxaq, challenge eləyirik. 500 dollarla başlamışıq. Oyda 130 dollar çoxdur da bu balansa. Baxın uşaqlar, 130 indi minus olsa, görün indi mən ikinci əməliyyatı 260 ilə açmalıyam. Bu isə çox zərbə olacaq balansa. Gördünüz, diqqətli olmaq lazımdır. Bunu buradan dəyişmək lazımdır. 578-ə düşdük. Mən bunu artıracağam. Bayaqki söhbətə gəlirəm uşaqlar. Mən o 10.000-dən yenə də 100 dollarla başlayacağım və davam edəcəm. Çünki dostlar, balans elə bir imkan yaradır ki, sən tradeini davam eləyəsən və heç nə də artırmayasan. Çünki yəni oradan qazandığın gəlir sənə bəs edəcək. Psixoloji olaraq da rahat olursan. Baxın, burada biraz gec girmişəm uşaqlar, fikir verin. Hər tərəfli rahat olursan, yəni bunu demək istəyirəm. Bilin, burada mən niyə gecikdim, danışa gec girdim, baxın uşaqlar. Belə şeylər burada çox önəmlidir. Çünki sizi, mənim əməliyyatım buradan açılmalı idi uşaqlar. Baxın, bu iminli bu xəttə nəyə görə? Bu atmaska deyil, bu reallıqdır. Baxın, görürsünüz yuxarıda açılıb. Amma məndə burada açılmalı idi uşaqlar. Bu məsafə binary üçün çox önəmlidir. Yəni bu məsafəyə görə sən minus ola bilərsən. Yəni gələr biraz yuxarıda, buralarda bağlanar fiso, amma sən buradan açsaydın, sadəcə yaşıl bağlanmağı sənə kifayət edir. Hal-hazırda biz sadəcə yaşıl bağlanmağını yox, həm də biraz yuxarıda bağlanmağını düşünürük. Aydın olurum, burada çox incəliklər var və bu incəliklər çox önəmlidir. Keçək. Bizdə burada Fibonacci var uşaqlar. Fibonacci, Fibo ilə bir dənə baxaq, götürək yuxarıdan. Bizim hərəkətimiz buradan başlayıb və gəlib aşağılara. Baxaq, dibə gəlib, bura gəlib. Biz bura kimi gəlmişik. Və bizim korreksiyaya verəcəyimiz zona uşaqlar 618 zonasıdır. Millət, təlim videosudur, baxırıq. Oyda gördünüz, yəni belə səhv eləməyin, heyf o balansdan çox getdi. Bizim bura gəlmək şansımız var.
Nəyə görə? Biz düşüş qədər bir korreksiyamız da olmalıdır. Bu boyda boşluq doldurulmalıdır. Sadəcə uşaqlar, burada elədiyimiz səhv heç yaxşı deyil. 2 dənə səhv eləmişik. Birincisi doğru yerdə açmamışıq, ikincisi isə böyük açmışıq. Bu çox böyükdür bu balans üçün. Görək də ya minus olacaq, ya plus olacaq, fərq eləmir. Biz davam eləyəcəyik uşaqlar. Biz 618 əgər korreksiyaya getdiksə, gəldik biz buraları gördük. İkinci şamımız bizim daha yuxarıda bağlandı. Biz yeni hay yaratmadıq. Biz getdik, buradan korreksiyanı aldıq. Mən yenə də bundan sonraki şama, əgər bu şam yaşıl bağlanarsa və bizim bu şamdan yuxarıda çəkdiyim xət var ha, hansı ki bayaqki biz əməliyyatı açmalıydıq. Orada olarsa, təbii ki buradan mən long götürərəm. Amma davam eləyəsi olsaq biz qırmızı bağlanacağıq və ona uyğun bir hərəkət lazım olacaq. Oyda bu $450. Nə oldu bizdə? Yaş qırmızı bağlandı. Əməliyyatımız qayıtdı. Əla, əla, super uşaqlar, super. Hayda. Bilsiz necə, adam istəmir əziyyəti pus olsun. Görürsüz, mənasız bir variant əmələ gəldi. Gedirəm mən buradan. Pakaşda o gedib ora çatacaq. 618-ləri gedəcək, getməyəcək. Hələ ki, burada dayanıb uşaqlar və bu dayanmağı bizə sərf eləmir. Baxın, bizim strategiyanın yeganə bir dənə minusu var. Fletə düşdünsə, 5 dənə də minus dalbadal gələ bilər, onu gözə almalısan. Ona görə həmişə deyirəm, böyük depozitlə açmayın uşaqlar. Depozit burada qalsın, siz yenə də, məsəl üçün 2 dənə, 3 dənə minus oldu, yenidən başlayın, bərpa ilə məşğul olun. Yəni qaytarmaq jılaniyası olmasın sizdə. 5 dəqiqəlik gözləyəcək, 5 dəqiqə ərzində bir dənə görək normal vəziyyət tapa bilirik uşaqlar. Görək necə olacaq, baxaq görək. Millət Forex-lə maraqlananlar, bu da Forex bazarıdır uşaqlar. Modul X-a gəlin, aramıza qoşulun, orada öyrənin. Yəni bu qrafiklərin nə olduğunu tam sıfırdan öyrənin uşaqlar, community-yə qoşulun. Burada biz nə görə bilərik? Bu tək şam strategiyasıdır. Bu strategiyanı siz, məsəl üçün, 1 saatlıqda da yararlana bilərsiniz bundan. Məsəl üçün, 1 saatlıq şamın bağlanmağında burada 1 saat yazırsınız. Məsəl üçün, baxın, burada 1 saat seçmək olur da, yəni ikisi, məsəl üçün, 1 saat seçib bıstıri. Burada test əməliyyatlar, time frame. Bura 1 saat yazmaq lazımdır, prosto 1 saat. Bu 10 saat oldu. Və yaxud biz belə yazmalıydıq, nəysə. Uşaqlar, 1 saatlıq şam olacaq. 1 saatlıq şamda, məsəl üçün, bu bağlananda biz proqnoz eləyiriksə ki, növbəti 3-cü şamda yaşıl bağlanacaq, 1 saatlıq əməliyyat açırıq. Aydın oldu mu? Biz hal-hazırda video çəkirik uşaqlar. Bizə 1 saat heç sərf eləməz. Yəni bizə dəqiqə burada 15 dəqiqə, 2 dəqiqəni qoyuram, sonra 5 dəqiqə özüm orayı. Bu niyə belə göstərir? Bir dəqiqə. 5 dəqiqə, okey. Mən belə göstərməyi istəmirəm axı. Belə. 5 dəqiqə müddətinə. Çünki bizdə burada da uşaqlar 5 dəqiqə olacaq. Əməliyyat 5 dəqiqə olacaq. Bir şam müddətinə keçid alacağıq. Keçək baxaq başqa yerdə nə var. Dostlar, burada çox valyuta dəyişməyə ehtiyac yoxdur. Burada bir dənə trendi tutdunsa götürürsən və gedirsən. Trend tutmaq lazımdır. Burada məsəl üçün sizə izah eləyirəm. Baxın, bu düşüş var ha. Bu düşüşdə ancaq plus götürmək olardı. Sizin nə qədər minusunuz olsa da, yenə də ancaq short getsəydi, siz yenə də plusda olacaqydınız. Aydın olurmu? Burada baxaq görək hardadır bu. 1-2 dənə yaşıl sizə heç nə eləməyəcəkdi. Hal-hazırda da biz short gedirik əslində. Sadəcə burada bir neçə dənə yaşıl şam var. Burada kim? Bir dənə burada qırmızı şam olsa, dalşı tapit eləmək olardı. Aşağı məsəl üçün. Sadəcə burada mən bir dənə risk eləmək istəyirəm. Çünki bizim trendimiz aşağı gedir. Bu qrafik niyə belə mənə mazğı elədi? Dala çəkirəm, daha çox dala gedir. Düşünürəm ki, növbəti şam bizdə qırmızı olacaq uşaqlar. Çünki bizdə 3 dənə yaşıl şam var və bizim trendimiz aşağı gedir. Əslində mən sizə məsləhət görərdim ki, məsəl üçün bundan sonraki şamı gözləyəsiniz və şama uyğun keçid alasınız. İndi bu zor olar, gəlib qırmızı pin barla bağlansa, əla olar. $708 var. Bizim pulumuzu qaytardılar, düzdür. 50 saniyədən sonra bizdə 5 dəqiqəlik şam açılır. Dostum, bir dənə like elə videonun zəhmət olmasa. Təlim videolarına davam eləyirəm. Bu isə challenge ilə bir yerdədir uşaqlar. Çox məsuliyyətli işdir. Keçən də bir dostumuz yazıb, deyir müəllim $10 başla. Oyun oynamada $10 başla, $5 başla. Kakaya razница? Faizlə gedir burada söhbət. Birincisi, sənin $10 money managementı birbaşa pozur. Yəni money managementə uyğun deyil. Money management üçün sən minimum $100 depozit eləməlisən. Promokod da saxlamışam, sənə bir $100 da əlavə verəcək. Ya da ki $50 belə bir əlavə bir şey verəcək. Mən
5 dəqiqə aşağı açdım. Əlavə bonus verəcək və həmən bonusu da üstünə gələcək. Sənin 100 dolların var idi, olacaq 150 dollar. Okey, 1 dollarla əməliyyat açanda bu artıq money management'a doğrudur, düzgündür. Sən 100 dollardan aşağı olanda money management'la düz gəlmir. Nəyə görə düz gəlmir? Çünki 1%li əməliyyat açılmalıdır minimum. Əməliyyat açma məbləği 1 dollardır. 1 dollara görə sən minimum 100 dollar depozit eləməlisən. Sən 50 dollar depozit eləyəndə sən artıq 2% ilə açmış olursan. Yəni 1 dollar 50 dolların 2%-dir. Aydın olurmu? Yəni belə hesablanır. Hesablama ilə, riyaziyyatla hərəkət eləsəz, siz həmişə qazancda olacaqsınız. Forex, futures, hansı olur olsun. Sadəcə uşaqlar, bu sahə mənim çox xoşuma gəlir, çünki burada vaxtla və gəlirəm, əməliyyatlarımı açıram, çıxıb gedirəm. Forex özü üçün kənarda olur. 6 bazar Forex-də işi olmur. Bu günlər məsəl üçün 6-cı gündür, mən yenə də əməliyyat açıram. Fərqi yoxdur mənim strategiyama. OTC-dir bu, yoxsa nədir? OTC olur olsun, problem yoxdur. Sadəcə normal OTC olsun, hansı ki belə bir trend gedən OTC olsun. Burada fərqi nədir ki, sən burada da qazanardın, burada da bu trendin hamısını götürərdin sən. 2 dənə, 3 dənə minus sənə heç nə eləməyəcəkdi. Heç nə. Sən əgər düzgün doğru açırsansa, martingale tam olaraq eləmirsənsə, məsəl üçün 3-ə vurmursan da 2-yə vurursan, okeydir. Yəni sənin balansın dözür. Bu dalbadal olur. 3 dənə, 4 dənə dünənləri məsəl üçün məndə oldu. Demək olar ki, məndə 15.000 dollar balans idi və həmən 15.000 dollar 10.000 dollara döndü. 5.000 dollar məndə minus olub uşaqlar. 5.000 dollar. Aydın olurmu? Yəni bu məni hansısa bir psixoloji təsir eləyirmi? Xeyr. Çünki mən qazananda da elə qazanıram. Ona görə daha realistik yanaşın və pullardan qorxmayın. Yəni sən əgər onu itirməyə hazır deyilsənsə, sən onu qazana da bilməyəcəksən. Bu belədir. Təbiət belə işləyir ümumiyyətlə. Baxırıq biz, görürük ki, hələ ki elə bir ki dönməmişik. Aydın olurmu? Dönməmişik deyə baxaq. Hal-hazırda long gedir. Uşaqlar, mən buradan short götürəcəm. Mən ikinci əməliyyatı da yes bir dənə bura girək. Hər dəfə məndə niyə görə burada bunu qoşmaq lazımdır ki, bunu birbaşa biz 2-yə vura bilək. Aha, burada bizdə yaşıl açıldı. Uşaqlar, yaşıl gedirsə biz yaşıl girməliyik. Sadəcə burada trend aşağı gedir deyə fikir verirsiniz. Burada yaşılların sayı azdır. Ona görə mən bura yaşıl üçün çox da can atmıram. Mən burada can atıram hal-hazırda qırmızı üçün. Ona görə ikinci əməliyyatımı yenə də mən qırmızı şam üçün açacağam. Düşünəcəm ki, növbəti əməliyyat qırmızı şamdan başlayacaq. Çox gözəl bir qalxış oldu və növbəti şam. Baxın, uşaqlar, bundan sonraki şamlar gəlib bizim məsəl üçün buradan aşağıda bağlanarsa, deyək ki, burada bizdə baxın, ayda vaxtımıza da az qalır, tez bazar çatdıra bilsəm. Baxın, bizim bu şamımız gəlib qırmızı burada aşağıda bağlanarsa, biz buradan bir neçə dənə də qırmızı şam ola bilsin götürərik və belə aşağılara şık. Aydın olurmu? Belə. Belə bir şey götürmək olar. Çox gözəl görünür, düzdürmü? Ona görə də mən düşünürəm ki, bura daha çox hal-hazırda short keçid almaq daha məntiqə uyğundur. 15 dəqiqəlik də baxın bir dənə bu vəziyyətə mən. 5 dəqiqədən sonra bizdə növbəti 15 dəqiqəlik şam açılacaq. O da çox güman ki, qırmızı olacaq. Keçək biz 5 dəqiqəlik vaxtımızı itirməyə. 43 saniyəmiz qalır. Görək uşaqlar, normal əməliyyat aça bilməmişik. Bir dənə əməliyyat açmışıq. O da bizdə minusla bağlanıb. Minus yox. Pulumuzu qaytardı vəsə. Bu bizdə plus olacaq, yoxsa minus olacaq, hələ də bilinmir. Görürsüz uşaqlar. Hazırlaşıram mən, Seravno short götürəcəm buradan. Beş dəqiqəlik short götürdüm uşaqlar. O birisi əməliyyatımız plusla bağlandı. Bəli, plusla bağlandıq. Vəsə, əla. Bir dənə plusumuz var, 45 dollar qazanmışıq. Hal-hazırda 100 dollarlıq əməliyyat açmışam. Nəyə görə 100 dollar? Biraz əminliyim var. Çünki bizdə trend short gedir və burada qırmızıdan götürmək olar. Biz baxırıq ki, bizim 100 dollarımız bizə 91 dollar gəlir verəcək. 91 dollar burada azayınla görə bilərsən nə qədər eləyir dostum və öz qərarlarını verə bilərsən. Baxırsınızmı? Bu uşaqlar aşağı biz burada hal-hazırda gedirik. Gəlin biz bunu böyük time frame-ə çevirək, bir görək burada nə var, nə yox. 1 saatlığa keçid alsam mən nə görəcəm orada. Qrafik zay olub, dala-qabağa eləyirəm. Nəsə, xoşuma gəlmir. Biz buraya əgər Fibonacci atsaq, biz nə görə bilərik? Fibonu atırıq buradan yuxarıdan, yuxarı kimi ola belə bir şey və 618-lərə gəlirik biz. Gəldik, biz 0.5-lərdən bir reaksiya aldıq. Ondan sonra isə biz davam edirik. Və uşaqlar, bizdə 3 dəqiqədən sonra 1 saatlıq şam açılacaq. Və burada məsəl üçün 1 saatlıq da short keçid almaq olardı. Amma bu dəqiqə mənə bu lazım deyil. Mən video çəkirəm. Biz Fibonacci-ni çəkdik uşaqlar və keçid alıram mən aşağı time frame-ə görək
Möhtəşəm bir əməliyyat. Gözləyək uşaqlar, 3 dəqiqəsi qalıb əməliyyatın. Fikirlərini bildir aşağıda dostum, abunə ol və bizi Telegramda izlə. Mütləq izlə, çünki Telegramda mən tez-tez hansısa paylaşımlar eləyə bilirəm. Hamısı aşağıda rəsmi linklər. Dostlar izləyirik, görək əməliyyat necə bağlanacaq. Millət, 14 saniyəmiz qalır. Yəqin ki, plusla bağlanacaq. Mən bir dənə də götürəcəm. Növbəti şama, uşaqlar, belə eləmək istəyirəm. Növbəti şama da götürürəm. Bir dənə 100 dollar. Vəsiyo, uşaqlar, gözləyəcəm. Əgər məndə bu şam biraz yuxarılara gəlsə, mən buradan bir dənə də 100 dollar götürəcəm, amma vaxta uyğun götürəcəm ki, bu şamla birlikdə bağlanım. Aydın olurmu sənə? Birini buradan açmışam, birini də yesişdo yuxarıdan götürəcəm. Yenə də bu vaxta baxaraq. Uşaqlar, vaxta baxırıq. Əgər mən bu şamın bağlanmağını istəyirəmsə, gözləyirəm 4 dəqiqənin 00 tamam olan kimi 4 dəqiqəlik bir dənə də əməliyyat götürürəm. Ancaq buradan yox. Mən bunu istəsəm yuxarıdan götürərəm ki, daha garantili olsun. Aydın olurmu? Yəni aşağıdan götürmək olmaz, yuxarıdan götürmək olar. Niyə də daha çox götürməyəsən? Risk edərək. Deməli, bunu açdıq. 4 dəqiqə var. Görək bu əməliyyat necə yekunlaşacaq. Əgər biraz da yuxarı versələr, oradan da götürərəm. Deməli uşaqlar, 42 saniyəmiz qalır və biz nə görə bilərik? Üçlü əməliyyat var, tək şama girilib, hərəsi müəyyən vaxta girilib və bu sadəcə sizə göstərmək üçündür ki, əgər biz əməliyyatı bölə biliriksə, necə bölə bilərik? Baxın, bir şam müddətinə girilib və mən düşünürəm ki, bu şam bizdə qırmızı bağlanacaq, düzdürmü? Mən buradan açmışam. Ancaq biz görürük ki, bizim şamımız biraz da yuxarılara getdi və yaşıl bağlanma ehtimalı da var. Və mən özümü sığortalamaq üçün yuxarıdan hansısa əməliyyatı götürə bilirəm, aydın olurmu? Əməliyyatı da elə götürürəm ki, saniyə bə saniyə doğru olsun. Biz burada götürdük, bir dənə əməliyyatı götürdüm uşaqlar. Baxın, burada bir dənə əməliyyatımız var. 91 dollar qazanc əldə eləmişik, 200 dollar minusa getmişik. 736 dollar. Düzdür, biz xeyirdəyik, amma yəni itirdiyimizi itirdik. Yəni biz daha çox qazana bilərdik. Sadəcə tək şama girdik və biz özümüzü sığortaladıq. Aydın olurmu? Hal-hazırda bizdə əməliyyat yoxdur və 5 dəqiqədən sonra hansısa bir situasiya yaranacaq. O situasiyadan yenidə başlayacaq uşaqlar. Mən biraz axtarım, ondan sonra videoya qayıdıram. Uşaqlar, bunu demək istəyirəm sizə. Baxın, belə bir hərəkətdə siz nə qədər burada plus götürə bilərsiniz. Burada yəni minus yoxdur. Burada sizin minuslarınızı, pluslarınız aparıb. Tək long girsəydim burada, aydın olurmu? Belə bir hərəkətləri burada tutmaq, uşaqlar, tutmaq. Tutdunsa götürürsən. Bir yerdə qaldınsa, orada artıq belə bir yerlərə düşəndə özünüzü itirirsiniz və bilmirsən, yuxarı gedir, aşağı gedir və ona görə də uşaqlar, çox vaxtı bir tərəfə keçid almaq lazımdır. Ancaq belə bir tərəfə sən ancaq şort bassan, itirə də bilərsən. Yəni hamısı bir-biri ilə simmetrikdir. Baxaq. Buranı gözləyirəm. Bu qızıl otisi də gözəl bir situasiyadır. Uşaqlar, bayaqları bizdə burada gördünüz necə bir bu yaşıl bağlandı. Biz bir dənə də onun dalınca sadəcə qırmızı açsaydıq biz artıq götürə bilərdik. Biz bunu eləmədiyimiz üçün hal-hazırda gəlin mən belə bir əməliyyat açacağam 200 dollar həcmində. Çünki mən 200 dollar hal-hazırda burada minus eləmişəm və 91 dollar qazanmışam. Burada bizim burada qazanclarımız olub bizim 180 dollar, 200 neçə dollar. Ya sadəcə yenə də xeyir deyil, sadəcə o minuslar bizi biraz dava saldı. Burada uşaqlar bir dənə də mən götürəcəm 200 dollar həcmində və gözləyəcəm növbəti şamın qırmızı bağlanacağını. Gözləyirəm bu şamın bağlanmağını, görək necə bağlanır. Ondan sonra növbəti əməliyyatı da götürəcəm uşaqlar. 5 dəqiqə müddətinə, bir şam müddətinə.
10 saniyəmiz qalır uşaqlar. Görürük ki, çox qəşəng bir düşüş var. Burada da üçlü əməliyyat olacaq 100%. Baxaq görək. 5 dəqiqə müddətinə okey, 1 saniyə. Keçid aldım əməliyyata. Baxın. İlk 200 dolları buradan götürdüm. Əgər bu şam da dartılarsa yuxarı, çünki uşaqlar iynə atıla bilir. Bu şama kimi, bura kimi bizdə iynə atıla bilir. Və iynə atıldıqda biz yenə də dəqiqəmizi tənzimləşdirəcəyik. Həmin bu şama uyğun girəcəyik. Çünki bizə o birisi şam lazım deyil. Bu plus olsa, plus olsa əla. Ancaq yuxarı getsə, biz elə olur ki, uşaqlar, bilsiniz ümumiyyətlə bu nə üçündür? Bayaqki bu bispantovi əməliyyatdır. Bu normal əməliyyat deyil. Əslində bilsiniz necə olur? Həmin o şam iynəni atır yuxarı, sonra gəlir daj aşağıda bağlanır. Sən 200 yox, məsəl üçün 400 dollar, 600 dolların xeyrini götürürsən. Amma itirəndə də elə itirirsən. Sadəcə sənin bazara baxış bucağın olanda sən bilirsən bazar təxminən hansı tərəfə gedir. Çünki göz yaddaşı deyilən bir şey var. Ona görə də risk eləyirsən. Çünki risksiz əmələ gəlmir. Risk eləmək lazımdır, amma ağıllı risk eləmək lazımdır, görmək lazımdır. Necədir, nətərdir? Məsəl üçün burada mən əməliyyat açmaram. Okey, mənə sərf eləsə, gəlsə buralara, görərəm ki, o qəşəng qalxış var. Bir dənə də götürərəm ki, o bir vuruşda hamısını götürüm və yaxud da keçəmsə yuxarıdakiləri götürüm. Hal-hazırda bizim əməliyyatımız plusdadır, heç götürüm, heç nə götürmək olmaz. Məsəl üçün burada mən nə götürəcəm? Bu aşağıdadır artıq. Mən açdığımdan da aşağıdadır. Mən açdığımdan yuxarı olsa, bəli, götürmək olar. Burada bizdə 618 zonalar idi, düzdürmü millət? Biz 618 zonalarına yaxınlaşırıq. Qoy əməliyyat bağlansın, görək necə bağlanır, ondan sonra yenidə davam eləyərik. Baxaq görək, bu plus olsa balansımız qəşəng şişəcək. 170 dollar gələcək bizim 700 neçə dolların üstünə, biz xeyirdə olacaq, qəşəng qaldırmış olacaq balansı. ...22 saniyəmiz qalır uşaqlar. Bu əməliyyat plusdur. Burada nə etmək lazımdır artıq? Biz 618 zonalarına gələndə, yoxsa 0.5 zonalardır. Bir dənə də baxaq biz buna. Deyəsən 0.5-dir, bu nəsə 618 oxşamır axı. 0.5, yox 618 zonalar deyil. 618 zonalarına gəlmişik uşaqlar. 618 zonalarına gəlmişik. 618 zonalarına gəldiysə bizim əməliyyatımız plusla bağlandı. 170 dollar cibimizə gəldi. 900 dollar artıq balansımızda pul var uşaqlar. 400 dollar, 500 dolların üstündə biz gəlir əldə eləmişik. Qəşəng qaldırmışıq balansımızı. Baxaq. Aha. Hal-hazırda biz buralara gəldik, çıxdıq uşaqlar. Mən bir dənə baxım görüm video neçə dəqiqə gedir artıq. Millət, video artıq məndə burada 37 dəqiqə gedir. Məncə bəs eləyər uşaqlar, bəsdir. Nə qədər 200 dollar elə ki profit elədik də. 700 neçə idi, oldu 900 neçə. 200 dollar profit elədik. Dostlar, Signal kanalına gəlmək istəyənlər Instagrama yazırlar və əlavə eləyirəm mən sizi. Bu brokerdə qeydiyyat eləmək lazımdır və Instagramda mənə yazmaq lazımdır. Linkləri aşağıda saxlamışam, birbaşa sabitləşmiş bölmədə brokeri tapa bilərsən və orada sənə promokodlar da saxlamışam, yararlana bilərsən. Kimə Forex maraqlıdırsa, onun üçün də birbaşa Instagrama yazırıq uşaqlar. Oldu, hamınıza uğur və nailiyyətlər və bolca cash. Növbəti videoda görüşərik. Hələlik.